Azərbaycan Televiziya və Radio Verilişləri Qapalı Səhmdar Cəmiyyətinin inzibati binasında bədbəxt hadisə baş verib. Qurumun Sosial Media və İctimaiyyətlə Əlaqələr Şöbəsindən verilən məlumata görə hadisə bugün axşam saatlarında qeydə alınıb. QSC-nin ərazisində olan 3 mərtəbəli binada otaqlardan birinin tavanı çöküb, nəticədə bir əməkdaş xəsarət alıb. Hadisə yerinə Fövqəladə Hallar Nazirliyinin xilasediciləri cəlb olunub. Dağıntılar altında qalan şəxsin çıxarılması istiqamətində iş aparılır.